eləyə bilərsən. İçəri işıqlı. Çətin ağlım kəsir. Kameran imkanları məhduddur. İçəridən durub kölü çəkərsən. Yəni dərinliyə durub. Olar. Bu qaçaq mağaralardır ay cəmaət. Qaçaq mağaraları. Mən indi çalışacağam ora keçim. Çoxdan da fiziki aktivliklə məşğul olmuram deyə biraz əzəllərim də çox belə davam gətirmir. Uçqun ola bilməz, yoxsa işləyiblər buranı qəşək. Bura qayanın içərisində yonulma yerdir. Burada heç bir uçqun ola bilməz. Bura qayanın içində yonulmuş yerdir. Günə səhərindir də. Səhərindir, bəli. Burada əgər fənəri tapa bilsəm, işıqlandırasıyam. Sarı torpaq gedir də buralar. Sarı torpaq yerlərdir. Mədən qaya daş mədən. Oradakı ilandı yoxsa? Nə? Qara rəngdə olan ilandı yoxsa nədir? Yox, ağaç kökü. Ağaç kökü. Ağaç kökü. Bu qayanın içində yonublar bir. Bunun arxasında bir mağara da var. Bəli. Sadəcə olaraq bunun oradan uçqun olub tökülüb qabağı. Bəli. Qabağı tökülüb, ona görə giriş yoxdur. İndir. Vaxt olduqca hərdən yavaş-yavaş təmizləyirəm mən özüm gəl. Özünüz çox ehtiyatlı olun. Düzdür, dözümlü torpaq kimi görünür. Daşlıdır, qayalıdır. Qayalıqdır. Amma gözüm açanda 33 yaşım var. Bəli. Bunlar belədir. Çöküntü zad olmaz. Dağların içindəyəm mən. Ay maşallah. Kameran mən bilən tükənir. Batareyası. Çox sağ olun, Allah razı olsun ki, bu yerləri göstərdiniz, yoxsa mən tək belə gəldim. Çoxdur ya, bu mağaralardan çoxdur. Yuxarıda biri var, balaca, onu da ağzını açmışam. İndi qazıb çıxartmaq lazımdır. Uşaq vaxtı buralara gəlmişəm, cavan vaxtı. Çox illər keçib deyə yadımdan çıxıb. Sizin neçə yaşınız var? 33. 33. Məndə haradasa 41 bitəsidir. 40 bitib 41 olasıdır. Tam. Allah cümləmizə ömür versin. Allah razı olsun. Vaxt olduqca belə gəlsin deyirəm. Allah can sağlığı versin. Vallahi sizin kimi adamları qorumaq lazımdır. Siz ki gəlib. Təbiətdir, bunların hamısı. Cəmaat çörək pulu dalıncan qaçır, hər şey yaddan çıxıb, indi qınıyası deyil, amma siz ki varsınız, sizin kimi yoldaşlar ki var, Allah hamımızdan razı olsun. Mən bəlkə axır bir il ərzində bu qədər sevinməmişdim. Elə gördüm, şad oldum. Allah canınız sağ eləsin. Cümlə, sağ ol. Allah razı olsun. Düşək mən sizi çox yoldan eləməyim.